Aralıq dənizi və Qırmızı dənizi bir-birinə bağlayan Süveyş kanalında baş verən gəmi qəzası dünya iqtisadiyyatına təsir etməklə yanaşı, fərqli birjalara, o cümlədən strateji məhsulların qiymətlərinə də təsirsiz ötüşməyib. Nəzərə alsaq ki, kanal vasitəsilə Orta Şərqdən Avropaya mayeləşdirilmiş təbii qazın əsas hissəsinin nəqli həyata keçirilir, onda bu qəzadan ən çox zərər çəkən də məhz Avropa iqtisadiyyatı olacaq. Araşdırma nəticəsində məlum olub ki, keçən il kanal üzərindən Qətərdən Avropaya həftədə təxminən 5 ədəd olmaqla ümumilikdə 260-a yaxın LNG, yəni təbii qaz yükü göndərilib. Hazırda aprelin ilk həftəsində Avropadakı LNG terminallarına çatdırılması planlaşdırılan, ancaq Süveyşdə Aralıq dənizini keçməyi gözləyən 3 dolu LNG gəmisi var. Bundan başqa Ərəbistan dənizindən Süveyş kanalına gedən 1 milyon kubmetr tutumlu 2 gəminin də mövcud şərtlər daxilində Avropaya çatması qeyri-mümkün görünür. LNG qazının təxminən 8% söz gedən kanal vasitəsilə daşınır. Eyni zamanda enerji məhsullarının daşınmasında da kanalın xüsusi rolu var. Bu kanalda baş verən çətinliklər enerji məhsulları bazarına birbaşa təsir göstərib. Belə ki, neftin dünya bazar qiymətində 5%-ə yaxın artımlar müşahidə olunur və güman olunur ki, kanaldakı çətinliklər daşınma ilə bağlı maneələr qaldıqca bu neftin və eləcə də digər enerji resurslarının qiymətlərinə birbaşa təsir göstərəcək. Eyni zamanda dünya iqtisadiyyatına mənfi təsirləri müşahidə olunmaqdadır. İlkin qiymətləndirmələrə görə gündəlik milyardlarla ziyandan söhbət gedir. Belə ki, kanalın praktik olaraq söz gedən məhsulları daşınmasında alternativinin az olması və bir tərəfdən yaxın şərtdən Avropaya daşınan enerji resursların söz gedən kanal vasitəsinin həyata keçirilməsi, eləcə də Aralıq dənizindən Asiya daşınmalarda xüsusi rola malik olması dünya iqtisadiyyatına ciddi təsir göstərir. Rəstat Enerji təbii qaz və elektrik bazarlarının rəhbəri Torres Diaz Avropada artan temperaturla təbii qaz tələbinin azalmağa başladığını, ancaq qitədə aşağı yeraltı saxlama səviyyələrini yeniləmək üçün mütəmadi olaraq LNG tədarükünə ehtiyac olduğunu bildirib. Süveyş kanalından həftədə orta hesabla 5 gəmi keçir. 2 həftəlik bir qapanma təxminən 2 milyon kubmetr LNG-nin Avropaya çatdırılmasını gecikdirə bilər. Ən pis ssenari olan 4 həftəlik qapanma isə təxminən 4 milyon kubmetr yükün çatdırılmasını gecikdirmiş olacaq. Torres Diaz yolun bir həftə içində keçidə hazır vəziyyətə gəlməsi halında belə kanalı keçmək üçün uzun bir gəmi tıxacı yaranacağını deyib. Yolun açılması nə qədər uzun çəksə, gəmi tıxacı o qədər uzun olacaq. Vüqar Bayramov belə vəziyyətdə alternativ marşrutların önəminin daha da artdığını deyir. Azərbaycanın da dəstəklədiyi və həm də maliyyət dəstəyi nümayiş etdirdiyi Şimal-Cənub nəqliyyat dəhlizi Süveyş kanalında baş verənlərdən sonra əhəmiyyətini daha da artırıb, xüsusən nəzərə alsaq ki, Azərbaycan ərazisi və əsasən reallaşan bu nəqliyyat dəhlizi şimaldan Hindistana qədər uzanan bir nəqliyyat dəhlizi baxımından bu dənə seyitvar növbəti mərhələdə Azərbaycan üzərindən reallaşan beynəlxalq nəqliyyat dəhlizlərinin əhəmiyyətini daha da artıracaq və güman olur ki, məhz bu alternativlər fonunda Şimal Cənub nəqliyyat dəhlizinə beynəlxalq diqqətin daha da artırılması müşahidə olunacaq ki, bu da praktik olaraq ondan xəbər verir ki, növbəti dövrlərdə dünya iqtisadiyyatında bu tip təsirləri minimallaşdırılması üçün alternativ marşrutlardan daha çox istifadə edilməsinə çalışılacaq. Qeyd edək ki, hazırda Süveyş kanalından keçmək üçün növbə gözləyən 276 gəmi var. Xatırladaq ki, Yaponiyanın Shoei Kisen şirkətinə məxsus və Panama bayrağı altında üzən 400 metr uzunluğunda Ever Green konteyner gəmisi martın 23-də Süveyş kanalının 151-ci kilometrliyində güclü külək və qum qasırğası səbəbindən istiqamətini dəyişib və əks tərəfə dönərək kanalın hər iki sahilində torpağa oturub. Gəmini yerindən tərpətmək hələlik mümkün olmayıb. Gəminin kanalda hərəkəti tam dayandırması nəticəsində digər gəmilərin də yolu bağlanıb. Kütləvi informasiya vasitələrinin yazdığına görə hazırda torpağa ilişib qalan gəmidə təxminən 10 milyon barel neft və neft məhsulları var.